Bismillahirrahmanirrahim. Məhərrəm ayı müsəlman təqvimində birinci ay hesab olunur və Məhərrəm ayı tarixə əsasən Peyğəmbərin nəvəsi, cənnət cavanlarının ağası İmam Hüseyn əleyhissalamın öz əhli beyti ailəsi və silahdaşları bir yerdə Kərbalada şəhadətə çatdığı ay hesab olunur. Məhərrəm ayının xüsusilə 10 günlüyü müsəlman dünyasında Aşura ilə bir yerdə İmam Hüseyn əleyhissalamın və onun silahdaşlarının şəhadəti ilə bağlı olduğu üçün daha çox diqqətdə saxlanılır və 10 gün ərzində müəyyən qədər ibadətlərlə yanaşı məclislər qurulur. İmam Hüseyn əleyhissalamın Kərbalada olan faciəsindən danışılır. Dinimizdə, xüsusilə də Əhl-i Beyt imamlarımızın hədislərinə əsasən, dini mənbələrimizə əsasən, Məhərrəm ayının 10 günlüyü o qədər əzəmətli və şərafətlidir ki, Allah Taala Qur'an-ı Kərimin Fəcr surəsində o 10 günə and içmişdir. Təfsirlərə əsasən, Fəcr surəsinin 2-ci ayəsində Allah Taala "Vələyalinə əşr" and olsun 10 günə buyurur və təəvil təfsirlərə, hədislərə əsasən, o 10 gündən məqsəd bir neçə 10 günlüyüdür. Onlardan biri də Məhərrəm ayının 1-ci 10 günlüyüdür. Həmin gün 1-ci gündən başlayaraq Aşuraya qədər İmam Hüseyn əleyhissalamın Kərbalada başına gələnlər və o cümlədən sonda Aşurada İmam Hüseyn əleyhissalamın şəhadətə çatması bu 10 günlüyün əzəmətini artırır. O cümlədən də Məhərrəm ayı Əhl-i Beyt imamlarımızı qəbul edən şiələrin hüzün və matəm ayı hesab olunur. Hamısı Məhərrəm ayı gəldikdə matəm içində olurlar, əza saxlayırlar, məclislər qururlar. Və bu göstərişi, bu sifarişi də Əhl-i Beyt imamlarımızdan alıblar. İmam Rıza əleyhissalam Məhərrəm ayı haqqında belə buyurur. Məhərrəm ayı çatdıqda kimsə mənim atamın güldüyünü görməzdi. Məhərrəm ayı daxil olan kimi İmam Rıza əleyhissalamın atası İmam Musi Kazım əleyhissalamı heç kəs gülər üz görməzdi. Aşura gününə kimi o hüzünlü və qəmgin olardı. Aşura günü isə atamın yas saxlayıb ağladığı gün idi. O buyururdu, bugün Hüseyn əleyhissalamın şəhid olduğu gündür. Bütün imamlarımız, hamısı Aşuranı, İmam Hüseyn əleyhissalamın şəhadətini diqqətdə saxlayıblar. Hətta müsəlman dünyasının həm əhl-i sünnə qardaşlarımızın, həm də əhl-i beyt imamlarımızın buyurduğu hədislərə əsasən, Peyğəmbərimiz belə Allahın salamı olsun ona və əhl-i beytinə, İmam Hüseyn əleyhissalama hələ uşaq ikən sağlığında matəm saxlamış, göz yaşı tökmüş, başına gələn müsibətlərdən, Kərbala torpağından hətta onu qətlə yetirən zalim Yezidin adını belə qeyd etmişlər. Peyğəmbərin sahabələri də həmin hadisə haqqında danışmışlar. Peyğəmbərdən əlavə bütün Əhl-i Beyt imamlarımız Məhərrəm ayını diqqətdə saxlayıblar. Ona görə borcumuz Qur'an-ı Kərimə əsasən, Peyğəmbər və onun Əhl-i Beyti Allahın salamı olsun onlara, onların buyurduqlarına əsasən, Məhərrəm ayını xüsusilə 10 günlüyü diqqətdə saxlamaq və Məhərrəm Səfər ayında imamın 40-ına qədər Əhl-i Beytə, Kərbala şəhidlərinə matəm saxlamaq, əzadarlıq etmək, göz yaşı tökmək, bacardığımız qədər qara geyinmək, qara bayraqları uzatmaq və həyatımızda bütün əməllərimizdə Əhl-i Beytin başına gələn müsibətləri insanlara çatdırmaq lazımdır. O cümlədən də Məhərrəm ayında yaxşı olar ki, ehsan süfrələri açılsın və bu süfrələrin də savabları Əhl-i Beyt imamlarımızın adına açıldığına görə kasıbların özü bu süfrədən bəhrələnsinlər. Hər halda Məhərrəm ayı bizim dinimizdə diqqət ayrılan bir aydır və Məhərrəm ayı o cümlədən qəhrəmanlıq aydır. Bu ayda təkcə ağlamaq, sinə vurmaq yox, həmçinin də İmam Hüseyn əleyhissalamın qəhrəmanlığından, o imamın şücaətindən, onun silahdaşlarını Allahın dinini, Qur'anını qorumaqdan ötürü, haqqı bərpa etməkdən ötürü, zülmə, zalıma boyun əymədən, axıra qədər, son damla qanına qədər vuruşmağından cavanlarımıza, xüsusilə müsəlmanlara çatdırmaq lazımdır. Və tarix boyda biz görürük ki, haqqını istəyənlər və Azərbaycan xalqı da son 44 günlük müharibə ərzində göründüyü kimi Məhərrəm ayının əsl Kərbala şəhidlərinin sərvəri İmam Hüseyn əleyhissalam məktəbindən ibrət aldılar və öz torpaqlarını azad etdilər. Kərbala məktəbi matəm olmaqla yanaşı, həm də qəhrəmanlıq məktəbidir. Allah bizi Kərbalanı, Aşuranı tanıyanlardan və qədrini bilənlərdən qərar versin. Bismillahirrahmanirrahim.
Məhərrəm ayının əməlləri. Məhərrəm ayının əməllərindən bir neçəsini diqqətinizə çatdırırıq. 1. Hər ayda olduğu kimi, Məhərrəm ayının birinci günündə, birinci gecəsi daha doğrusu, ayı görmək. Müstəhəbdir, savabdır, yaxşı olaraq ayı görək. Ayı görəndə ayı görməklə bağlı dualar vardır, onları oxuyaq. Ən azı bir təkbir deməklə, ayı gördükdə Allahu Əkbər deyək. 2. Məhərrəm ayının birinci gecəsində 100 rikət namaz qılmaq. 52 rikət qılınacaq və hər rikət 2 rikətdən sonra salam deyiləcək. Namazın qılınma forması belədir. Həm surəsi və İxlas surəsi hər rikətdə oxunacaqdır. Tamam. Hər rikətdə həmd və İxlas qul huvallah surəsi oxunacaq, 52 rikət qılınacaq. Bu namazın savabı, mükafatı haqqında Peyğəmbərimiz Allahın salamı olsun ona və əhl-i beytinə hədislərin birində belə buyurur. Hər kim bu namazları qılsa və Məhərrəm ayının birinci günü oruç tutsa, il boyu davamlı olaraq xeyirli iş görən kəs kimi olar. O adamı il boyu sanki bütün xeyir işlərdə, yəni həmişə xeyir iş görən kimi yazarlar, qeyd edərlər və gələn ilədək fitnələrdən amanda olar. Doğrudan da çox gözəl. İnsan həyatda fitnələrdən amanda qalmaqdan ötürü bu namazı qılmağı əldən verməsin. Və axırda Peyğəmbər buyurur, əgər ölərsə, cənnətə daxil olar, behiştə daxil olar. Deməli, bu namaz, Məhərrəm ayının birinci gecəsi qıldığımız namaz həm bizi behiştə çatdırar, həm bizi fitnələrdən amanda saxlayar, həm də Peyğəmbərimizin buyurduğuna əsasən il boyu bizi savab, xeyirli iş görən kimi qeyd edib adımızı yazarlar. 3. Peyğəmbərimizin vurduğuna əsasən, birinci gecə başqa bir namaz da vardır. O namazın özü 2 rikətdir, amma uzun surələr oxunur onda. 2 rikət Məhərrəm ayının birinci gecəsində namaz qılınır. Birinci rikətdə həmdən sonra Ən'am surəsi, ikinci rikətdə həmdən sonra Yasin surəsi oxunur. Bu da başqa bir namaz. 4. Birinci gün oruç tutmaq. Məhərrəm ayının birinci günü oruç tutmaq müstəhəbdir, savabdır. İmam Rıza əleyhissalam bu oruç tutmaq haqqında belə buyurur. Hər kim bu günü oruç tutsa və Allahdan öz istəyini diləsə, Allah onun duasını qəbul edər. Bu, həmin gündür ki, Zəkəriya Peyğəmbər Allahdan övlad istədi və Allah onun duasını qəbul edib, Yahyanı ona bəxş etdi. Bildiyiniz kimi, Qur'an-ı Kərimdə bu barədə söhbət açılır. Zəkəriya Peyğəmbərin övladı olmurdu və Allahdan dua etdi. Övlad istədi, Allah Ata Peyğəmbər Zəkəriyaya, oğlu Peyğəmbər Yahyanı bəxş etdi. Həmin dua Məhərrəm ayının birinci günü baş vermişdir və duası qəbul olmuşdur. 5. İki rikət namaz qılıb bir dua var, onu oxumaq. İmam Rıza əleyhissalam buyurur, Peyğəmbər Məhərrəm ayının birinci günü iki rikət namaz qılar. Necə istəyirsiniz qılın, hansı surəni oxuyursa oxuyun və namazdan sonra əllərinizi göyə qaldırıb 3 dəfə bu duanı oxuyun. Allahummə Əntəl ilahul qədim və hazihi sənətun cədidə. Belə başlayır. Çox uzun da deyil, qısa bir duadır. Məfatihül Cinan kitabında bu dua qeyd olunmuşdur. Və axırıncı, bu 10 günün də orucu bəzi alimlər qeyd ediblər ki, 10 gün ərzində 9 gün oruç tutmaq yaxşıdır, amma aşura günü isə oruç tutmaq yaxşı deyil, bəyənilmir. Əhl-i Beytin düşmənləri Bəni Üməyyənin bayram edib həmin günü oruç tutduğu günlərdəndir. 9 gün amma oruç tutmaq müstəhəbdir alimlərin buyurduğuna əsasən. 10-cu gün isə xeyr, əksinə həmin gün oruç tutmaq məkruhdur, bəyənilmir. O cümlədən qara köynək geymək, İmam Hüseyn İslamın müsibətini yada salıb ağlamaq, göz yaşı tökmək, ağlaya bilməyəndə özünü qəmgin hala salıb ağlamaq formasında olmaq ki, qəm qüssə bilinsin. Və o cümlədən də həmin bu Məhərrəm ayında çalışaq kasıbları, məhrumları diqqətdə saxlayaq və xüsusilə də İmam Hüseyn əleyhissalamın Kərbəla məktəbinin mahiyyətini, həqiqi qəhrəmanlıq, şücaət məktəbini insanlara çatdıraq.